Bizə yeni qoşulan tamaşaçıları bir də salamlayırıq və xatırladaq ki, bugün əlil vətəndaşları olan insanların iş problemini müzakirə edirik. Xahiş edirəm, bu sözə görə heç kim inciməsin. Çünki cəmiyyətdə belə bir söz var, deyir, əlil deməyin çünki insanlar. Amma bunun cəmiyyətə düzgün mesajları verə bilməyimiz üçün, çünki sağlamlıq imkanları məhdud deyəndə hər kəs düşünəcək, bu nə demək istəyirlər, kimlər bura daxildir. Və ya xüsusi qayğıya ehtiyac deyəndə hər kəs fikirləşəcək ki, bura hansı kateqoriya insanlara aiddir. Amma biz ona görə mən bu sözü istifadə edirəm ki, artıq sadə vətəndaşlarımız da, bu sözləri tam bilməyən vətəndaşlarımız da bilsin, bəlkə onların arasında elə əlli olan insanlar da var ki, onlar öz duyğularını bilə bilsinlər. Mən bir sujetə yenə istəyirəm baxaq. Avropa İttifaqının səfiri danışacaq bizə, Avropada olan əllərlə bağlı iş məsələsi, onların təcrübələrini. Baxaq görək, vəziyyət nə yerdədir? Deməli, bilirsiniz ki, Avropanın bu sahədəki tarixi, yəni təcrübəsi daha zəngindir. Yəni, biz neçə 10 illiklərdir ki, bu sahədə işləyirik. Yəni, Azərbaycan deyil, hələ öz 20 illiyini qeyd edəcək və bu münasibətlə də sizlə gedirəm. Yəni, əlbəttə ki, siyasətin qurulması, deməli, müəyyən edilməsi üçün vaxt gərəkdir. Ancaq əsas odur ki, müəyyən təşəbbüslər var, maraq var və biz də bu təşəbbüsləri dəstəkləməyə çox şad olarıq. Azərbaycandan 2010-cu il turizm ili kimi elan olunmuşdursa, bizdə deməli bu yoxsulluq və sosial təcrübədən qarşı mübarizə ili kimi elan olunmuşdur. Yəni bu hər ildə də belə tematik illər olur və o deməkdir ki, Avropa İttifaqı əhalinin zəif qruplarını müdafiə edir. Bu tək sosial aspekt baxımından deyil, eləcə də iqtisadi inkişaf baxımından mühümdür. Yəni, biz Avropada bunun üçün neyinirik ki, yəni bu əlillər həmin zəif qrupların necə işlə təmin olsunlar və yaxud da həyatda başqa işlərlə məşğul olsunlar. Bunun üçün biz müsbət diskriminasiya, ayrı seçkilik sağlarıq ki, onların deməli sosial vəhdətliyini təmin edə bilək. Məsəl üçün, sizə bir-iki misal deyim, şirkətlər Avropada əlil adamları da işlə təmin etməlidirlər, müəyyən faiz var orada. Əgər bunu etməsələr, onlara qoyulan vergi daha yüksək olur. Another example is more on everyday life. Dövlət qurumlarında, nazirliklərdə, şirkətlərdə, demək olar ki, hər yerdən əlil insanlar üçün infrastruktur olmalıdır. Yəni, onlar rahat səyahət edə bilərlər, işləyə bilərlər və deməli, sosial baxımdan cəmiyyətə qovuşa bilərlər. What I want to say is that very often, və bilirsiniz, çox zaman mənə şirkətlərdən, şirkət menedjerlərdən deyirlər ki, onlar əlilliyi olan insanları işə götürməyə çox məmnun olurlar. Ona görə bu insanlar daha çox, necə deyirlər, motivasiyalar olardır, daha yüksək olur. Onlar üçün işi tapmaq çox çətin olduğundan, onlar bu tutuqları, yəni əldə etdikləri işdən bərk yapışırlar, çox daha səmərəli olurlar. Ona görə də mən çox şirkətlərə tövsiyə edərdim ki, bu kimi, bu kateqoriyadan olan insanlara daha çox işlə təmin etsinlər. Yəni, biz Avropa İttifaqında bu əhalinin zəif qruplarını qoruyuruq, ona görə ki, bu bizim özümüz üçün də bir şərəfdir. Yəni, böyük iqtisadi inkişaf olduqda bunu tək güclü vətəndaşlarla deyil, eləcə də zəif vətəndaşlarla bölüşmək mühümdür. Bu həm iqtisadi, həm sosial inkişaf üçün yaxşıdır. Yəni, mənə elə gəldi ki, dünyanın hər bir ölkəsi onun güclü deyil, zəif vətəndaşlarla necə qayğısına qalıb, onun o qayğı ilə həmin ölkə haqqında hansı bir nəticə çıxarmaq olar. Hər bir dövlətin, əslində, çox yaxşı bir sözü idi, təkcə güclü vətəndaşını yox, həm də zəif vətəndaşına göstərdiyi qayğı ilə onun gücünü ölçülür. Yaxşı məqamlara toxundu əslində. Deməli, həm yeni müstəqilliyimiz yeni qazanmış gənc bir dövlətik, müəyyən problemlər təbii ki, Avropanı biz özümüzü müqayisə edə bilmərik məqamlarda, amma nümunə üçün qarşımızda bir örnək götürmək üçün nümunələrimiz də var. Sonra müəyyən əlamətlər illər, tutaq ki, bizdə turizm ili idi, amma onlarda deyir keçən
keçirilir. Əlillərin qayğısına qalan bir il olub. Və iş yerlərində əlillərin işlətilməsi ilə bağlı ki, çünki o iş yerləri, əlillər iş yerlərini daha doğma itirməmək üçün daha yaxşı işləyirlər və motivasiya olurlar və işi yüksək səviyyədə təhvil vermə öhdəlikləri olur üzərində. Bu bütün məqamlarla bağlı müzakirələrimizi eləyə bilərik. Buyurun. Rəman müəllim, mən üzr istəyirəm. İstəyərdim ki, son dövrlərdə bu barədə məlumat verim ki, bizim devlətimiz bu sahədə nə işlər aparır. İndi sonra da çatışmayan məsələləri müzakirə edək. Təbii ki, biz də boş durmuruq devlət olaraq. Son illərdə Azərbaycanda bu sahədə geniş iş aparılır. Hələ 2007-ci ildə qəbul olmuş Azərbaycan Respublikası Məşğulluq Strategiyası dövlət proqramında əlillərin məşğulluğu ilə bağlı xüsusi bölmələr qoyulmuşdu qarşıya. Onlarla bağlı nə iş görülməlidir? Onlar xüsusi iş aparılır. Mən deyim ki, biz məşğulluq olaraq 2007-ci ildən bizim regional peşə tədrisləri mərkəzində yaradılmağa başlayıb. Bakı şəhərində, Göyçayda, Gəncədə, Naxçıvanda, Bilgəncədə açılacaqdır. Deməli, bizim iqtisadi bölgələrimizin hamısını əhatə edəcəyik. Hal-hazırda 3 mövcuddur. Və o həmin mərkəzlərdə əlillər üçün xüsusiləşdirilmiş, artıq onunla iş gedir ki, xüsusiləşdirilmiş şərait yaradırsın ki, əlillərə də orada biz tədris kursları keçə bilək. Amma məsələn, bizim lap yaxındadır, bir dəfə imkanınız olsa gedib bir baxarsınız da, bizdə orada regional tədris mərkəzimiz var, Bakıda sizə yaxındır. Biz orada hələ 2008-ci ildə gözdən əlillərə tikiş kursu keçdik, qutardıqdan sonra onlara tikiş maşınları hədiyə elədik. Sonra lalkarlar üçün qapı pəncərə ustası, digər sahələr, qadınları üçün, digər peşələr üzrə hər il padriyat kurslar keçiririk və mən onda deyim ki, indi elələri var ki, məsələn, gözdən əllərin düzdür, özünə məşğulluğunu biz təmin elədik, amma digər əlillərkən lalkarlar, onlar fiziki cəhətdən sağlam insanlardır, hər işi də görə bilirlər, ancaq danışa bilmirlər. Onların biz çoxun işinə təmin olmağına dəstək olduq və prosesdə davam edir, biz tez-tez görüşürük onlarla. Bir əli vətəndaşlıqda zəng edib, onu da dinləyək. Alo, eşidirik sizi. Alo. Bəli, buyurun. Sual vermək istəyərdim. Mən bu işlə bağlı hansı peşə məktəblərinə, peşə kurslarına müraciət edə bilərim? Yəni, kimlərə müraciət edə bilərik? Bundan bağlı nə? Siz özünüz haqqında yaşınız nə qədərdir? Ümumiyyətlə, təhsiliniz... 22. Təhsiliniz varmı daha əvvəl? Yox. Heç bir təhsiliniz yoxdur. Orta təhsil. Hansı səviyyədə əlilsiniz? Üçüncü qrup. Üçüncü qrup əlilsiniz. O bizə müraciət eləsin. Hansı rayonda yaşayırsa, o rayon məşğulluq mərkəzinə müraciət eləsin. Mənim adımla Şahbaz müəllim. Mən əlaqə saxlasın, mən onu kursa gəlb eləyib, işə düzəlməyinə də köməklik göstərəm. Eşitdizlə, inşallah. Əlaqə nömrəni necə götürə bilərik? Bu haqda məlumat verə bilərsiniz. Əlaqə nömrəni necə götürə bilərik? Əlaqə nömrəsi mənim nömrəmi yazın. 497-11-81. Mən əlaqə saxlayım, mən sizə köməklik göstərəcəm. 497-11-81. Şahbaz müəllimlə əlaqə saxlayın. Kursa gəlb olunmağına köməklik göstərəcəm. Heç bir problem. Allah qoysa... Və işə də düzəlməyəm. Biz əlillər cəmiyyətinlə də işləyirik. İndi mən onu demək istəyirdim. Bağlı hazırda bizdə Romanada əlillər evi var idi. İndi biz əlillər üçün ayrı ev hazırlanıb, nazirlik tərəfindən tikilib. Həmin əlillər evini yenidən işlənib, düzəldirib. Romanada əlillər üçün tədris mərkəzi yaradırıq. Peşə tədrisi mərkəzi nazirlik tərəfindən. Çox iş aparılır. Keçən il cənab nazir onunla bağlı bir neçə müşavirələr keçirdi bizim nazirlikdə əlillərin məşğulluğuna xüsusi diqqət qayğı və bu sahədə çox geniş iş aparılır Respublikada. Mən yenə də deyirəm, bu təkcə bizim hələ 2007-ci ildən strategiyada qarşımıza qoyulan bir tədbirdir. Ancaq yenə də deyirəm ki, bunların hər bir əlinin məşğulluğunu xanım çox gözəl dedi ki, lap körpə yaşından başlamaq lazımdır ki, onu əmək bazarına hazırlayasan, əvvəlcə ona tədris, təhsil verəsən, şəxsiyyət kimi yetişdirəsən, sonra peşə verəsən və əmək bazarına çıxardasan. Yəni, onu işə düzəldib, üzr istəyirəm. Müəssisə onu götürür, cərmə kimi götürür, üzr istəyirəm. Gəlin, hə. Gəlin, olmasın belə. Gəlin, nəzərə alaq ki, biz hələ əmək bazarına hazırlayana dək, biz müəssisələrdə onların təhlükəsizliyi şəraiti yaratmalıyıq onlara. Onların iş şəraiti yaratmalıyıq ki, biz onları sonradan qəbul edək.
Bu proses de getməlidir. Paralel olarak siz dediğiniz kimi həmən qərarlarla, sərəncamlarla proses məhsələlərlə işlənməlidir. Özəndi məhsələrin çoxubsa, hamısıyla işlənməlidir. Onlara izah olunmalıdır ki, gəl, sən əlin üçün şərait yaradırsın. Mütləq, bu paralel getməlidir. Xüsusiləşdirmiş iş yerləri, əllər ki, xüsusiləşdirmiş müəssisələr indi bu məsələ qalxılıb. İqtisadi İnkişaf Nazirliyi qarşısında. Şahım, bu məsələ ilə bağlı, mən bu təsnifat məsələsinə bir qayıtmaq istəyirəm. İstəyirəm tamaşaçılarımız üçün də bu çox. Mən Sosial Müdafiə Nazirliyində bildiyiniz ki, ümumiyyətlə, Dünya Bankının maliyyə dəstəyi ilə Sosial Müdafiə Nazirliyi belə bir dövlət proqramı, ümumiyyətlə, belə bir proqram planlaşdırıb, tərtib həyata keçirəcəklər inşallah, yəni planlaşdırıb növbəti ildən. Ümumiyyətlə, əlilliyin klassifikasiya təsnifatı, siz bilirsiniz ki, beynəlxalq terminologiyada, beynəlxalq təsnifatda bu tamamilə başqa cürdür. Yəni, sağlamlığa görə əlillik tamamilə başqa cür təsnifat olunur. Neçə faiz əmək qabiliyyəti məsələsinə gəlib çıxmaq. Yəni, orada ümumiyyətlə, heç kimə əmək qabiliyyəti yox olmayabilməz. Dünyada belə təcrübə yoxdur. Biz onu necə qiymətləndiririk? Yəni, bugün hal-hazırda o vəziyyət necədir ki, biz nəyin əsasında biz ona yazırıq ki, sizin əmək qabiliyyətiniz yoxdur? Səhiyyə Nazirliyinin... Və onlara qruplar verirkən, onların artıq əmək qabiliyyəti olmadığı... Mən istəyirəm ki, ümumiyyətlə, sualım şahabım. Onu bilirsiniz necədir? Mən üzr istəyirəm, bizim həkimlər onu təyin edirlər. O xəstəlik dərəcəsi ilə ki, hansı ki... Fitek dediyimiz yerlərdə. Bəli, bəli. Xəstəlik dərəcəsi ilə ki, gəlir o hansı xəstəliklə, məsələn, baxır onun xəstəliyinin səviyyəsinə, dərəcəsinə. Onlar onu həkimlər təyin edirlər. Təbii ki, bizdə sovet dövründən qalma sistemdir. 1, 2, 3. Həkim neyin əsən ona? Ya 3-ü verməlidir, ya 2-i, ya 1-i. Bir təbii ki, onlar heç bir hərəkətsiz, tam əmək qabiliyyətsizdir. Amma 2 ilə 3 arasında seçim olmalıdır. Üçüncü dərəcəli əmək əlillər hamısı əmək qabiliyyətlidir. Onlar içərisində qabiliyyətsizi yoxdur. Ancaq ikinci dərəcənin özündə gelir. Mən də o barədə sizə məlumat verdim ki, biz Əmək Nazirliyi olaraq son 2 ildir qərb ölkələrinin bu sahədəki təcrübəsini öyrənirik ki, onlarda dərəcələrlə yox, hər bir şəxsə individual İndividual yanaşaraq, nə qədər əmək qabiliyyəti var, onu təyin olunsun ki, bu adam 90% əmək qabiliyyətlidir bu iş üçün. Davud Rəhimli zəng qrup. Yəni, gələcəkdə biz də həmin sistemi keçəkdik. Şafaz müəllim, əlil arabasında insan birinci qrup əlildir, amma o ali təhsilli mühəndisdir. Deməli, bu birinci qrup olmaqla buna yazmaq olmaz ki, bu əmək qabiliyyətsizdir. Xanım dedi, həmin o layihələrlə, pilotla biz də başlayırıq ki, o prosesi öyrənir. Deməli, qanun vericiliyə baxılmalıdır, deməli, yeni təkliflər. Davud Rəhimli telefon zənginə də eşidirik siz, Davud müəllim, buyurun. Davud müəllim. Eşidirik sizə, siz də bir qeyri-hökumət təşkilatının rəhbərisiniz və Azərbaycanda əlillərlə bağlı müəyyən məşğulluq məsələləri ilə bağlı müəyyən işlər görürsünüz. Necə qiymətləndirirsiniz? Harada problemlərimiz var sizin baxışınız tərəfdən, siz tərəfdən baxanda? İlk öncə qonaqları salamlayıram. Buyurun, buyurun. Və təzə televiziyasına minnətdarlıq edirəm ki, belə bir şərait yaradı, belə bir mövzuya toxunmuşlar. İlk növbədə əlilliyi olan insanların məşğulluq problemidir. Mən belə başa düşdüm. Mövzu budur. Bu insanların məşğulluğunun təmin olunması üçün birincisi qanunvericilik bazasını təkmilləşdirmək lazımdır. Bizdə qanunvericilik bazasında müəyyən boşluqlar var və eyni zamanda həkim əmək ekspertiz komissiyası tərəfindən olan normada da göstərilmişdir ki, əlilliyi olan əlillərə verilən o sənədlərdə göstərilir ki, onlar yəni işlə təmin oluna bilməzlər müəyyən o problemlərə görə. Buna görə də bu qanunverici və normativ hüquqi sənədlərdə müəyyən dəyişikliklərin olunmasıdır. İkinci bir sahə, ikinci bir istiqamət isə əlillərin özlərinin hazırlaşdırılmasıdır. Müəyyən onlara uyğun peşələrə, sənətlərə, əlillərin özlərinin hazırlaşmasıdır. Ola bilər ki, müəyyən getdim, bizdə əlillər var, ola bilər yox, belə əlilli olan insanlar var. Onlar əvvəllər də o, belə deyək də, o sovet vaxtı təhsil almışlar və yaxud müəyyən vaxtlardan sonra təhsil almışlar. İndi onlar üçün yeni peşələrə yiyələnmək üçün müəyyən ixtisaslar var, uyğun ixtisaslar var bu insanların onları tədris olunması üçün müəyyən sahələr yaratmaq lazımdır. Bu sahə ilə əlbəttə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi
müəyyən qədər məşğul olurlar. Ancaq heç bütün problemleri de bu nazirliğin üzerine koymak olmaz. Adiyatı təşkilatlar burada həm təhsil sahəsində çalışan icraatçı organları və bu nazirliklər çalışmadı. Başka bir tərəf isə məşğulluq sahələrinin əlilliyi olan insanlar üçün uyğun olmamasıdır. Aha, bayağı onu Rəzali xan da qeyd elədi. Düz, çox sağ olun Davud müəllim, minnətdar. Mən bir şey qeyd etmək istəyirəm, amma bunu çox vurğulamaq lazımdır ki, o bizcə məşğulluq sahələrinin əlilliyi olan insanlar üçün uyğun olmaması üzərində dayanmaq lazım deyil. O mən saydığım o proseslərin hamısını uyğunlaşdırmaq lazımdır. Əlbəttə ki, burada digər məsələlər də ortaya çıxacaq, nəqliyyat və başqa şeylər. İndi konkret bu mövzu varsa, ən yaxşı olardı ki, bizdə yəqin ki, orada qeyd olunub, əlilliyi olan insanlar üçün kvotalar da var. Kvotaları yerləmək olmaması və müəssisə rəhbərliyinin bunun üçün məsuliyyət daşımasını biraz önə çəkmək lazımdır. Çox sağ olun, Davud, mən minnətdarıq. Yəni, dəyərli məsləhətlər verdi doğrudan. USAID-in Azərbaycan nümayəndəliyinin çıxışına baxacaq biraz sonra və bu əlillər üçün iş yerlərində həm də ətraf mühitdə, cəmiyyətdə onların imkanların məhdudluğu ilə bağlı dərhal sonra bir yenə bir video çarx izləyəcəyik ki, sonra yenə də mövzumuzun müzakirəsinə davam edəcəyik. CASC has worked with the government of Azerbaijan. Əlilliyi olan gənclər üçün bərabər iş imkanlarını təbliğ etmək məqsədi ilə dayanıqlı dəyişikliklər naminə birgə fəaliyyət proqramı Azərbaycan hökuməti ilə birgə çalışmışdır. Proqram bu gəncləri dəstəkləmək üçün intensiv olaraq Gəncədə iş aparmışdır. Həmin modelləri Azərbaycan hökuməti bütün ölkə boyu istifadə edə bilər. Proqramın Gəncədə keçirdiyi peşə təlim treninglərindən 50 əlil gənc, ona kimi kiçik və orta sahibkarlıq müəssisələri və əlillərlə məşğul olan 2 QHT yararlanmışdır. Əlavə olaraq 800 nəfər kiçik və orta sahibkarlıq müəssisələri əmək, vergi və bərabər iş imkanlarına dair normativ aktlar barədə marifləndirmə kampaniyalarından faydalanmışdır. Hal-hazırda əlilliyi olan gənclərin cəmiyyətə və iş mühitinə inteqrasiyaya, habelə müstəqil, sağlam həyata hazırlamaq üçün lazımı xidmətlərin və resursların çatışmazlığı vardır. Buna görə, əlilliyi olan insanların bacarıqları haqqında ictimaiyyətin məlumatlandırılmağını artırmaq və onların inteqrasiya etmək məqsədinə dəstək olmaq üçün hökumətin və QHT-lərin birgə işləməsi çox vacibdir. Ötən il USAID əlillərin cəlb edilməsi planını tamamlamışdır. Burada bizim bütün inkişaf proqramlarımızın əlilləri necə daha geniş əhatə edə bilməsi yolları öz əksini tapmışdır. Həmçinin biz Azərbaycan hökumətini, vətəndaş cəmiyyətdəki tərəfdaşlarımızı və biznes sektorunu cəlb etməklə əlillərə qarşı ayrı seçkiliyin olmamasına çalışırıq. USAID-in bərabərliyi təmin etmək cəhdləri digər zəif əhali təbəqələrini və sektorlarına əhatə edir. Bizim iqtisadi inkişaf, səhiyyə və demokratiya proqramları vasitəsilə biz qadınlar üçün imkan yaradaraq onlara Azərbaycanın inkişafında tam iştirak etmələrinə və ondan faydalanmağa kömək edirik. Zəif təbəqələrinin problemlərinin həlli Azərbaycan hökumətinin vacib inkişaf məqsədlərindən biri olması faktını yüksək qiymətləndiririk. Amerika xalqı adından biz tərəfdaşlarımızı dəstəkləməkdən məmnunuq və bütün insanların layiq olduqları hörmət və ləyaqətlə yaşayan həyat arzusuna nail olmaq üçün gördükləri işlə fəxr edirik. Məhz bu cür şeylər lazımdır ki, bütün vətəndaşlarına, xüsusilə ehtiyacı olan insanlara hörmətlə yanaşan cəmiyyət yaradılsın.
bizim demək olar ki, bütün beynəlxalq təşkilatların həm sədrləri, rəhbərləri bu mövzuya münasibətini bildirdi, həm doğrudan da bu iş üçün kifayət qədər çalışdığımızı mən hiss elədim ki, kifayət qədər işlər aparılır. Bəzən o ola bilər ki, hələ nəticəsini vermir, çünki yeni bayaq qeyd elədiyimiz kimi dövlət olaraq yeni müstəqilliyimizi yeni qazanmış var. Bunun üçün zaman lazımdır bunun effektini görmək üçün. Və ya qeyri-hökumət təşkilatları da doğrudan da əgər dövlət qurumlarla birgə çalışırlarsa və əməkləri varsa, təbii ki, bu arada biz uğurlar diləməliyik hər bir sahədə işləyən insanlarımıza. Və istəyərdim ki, proqramımızın vaxtına çox az qalıb. Yekun, hər birinizə kifayət qədər vaxt qalsın ki, yekun sözlərimiz deməyə. Sədaqət xanım, başlayıq sizdən. İstər qadınlara, istər kişilərimizə, əsasən cəmiyyətdə də biraz qadınlar hər zaman ikinci planda qaldığı üçün mən istəyərdim ki, daha çox və əlilliyi olan xanımlar, məsəl üçün, o nöqtə nəzərdən siz öz fikrinizi bildirəsiniz. Ümumiyyətcə, mən əlil sözünə münasibətimi bildirmək istəyirəm. Bugün siz toxunduz məsələyə ki, bəzən insanlar deyir ki, bu əlil ifadəsi işlənməsin. Dünən biz Milli Məclisin Sosial Siyasət Komitəsində sosial xidmətlə bağlı qanun layihəsini müzakirə eləyəndə də bu ifadə səsləndi ki, bəlkə mi orada bu əlil sözü başqa bir ifadə ilə göstərilsin, əvəz olunsun. Əksinə mən deyərdim ki, yəni bu əlil sözü normal bir sözdür. Əgər biz əlil sözündən qaçırıqsa, onda elə əlilliyə də münasibətimiz elə olacaq. Bəli, bu söz elə birbaşa belə deyilməlidir və bu cürdə qəbul olunmalıdır. Bu belədir və normaldır. Normaldır bu məsələn hamısı. Bəli, komitə olaraq biz uşaq əlilliyidir, qadın əlilliyidir, bu kateqoriyadan olan insanlarla müvafiq tədbirlər apardıq və tədbirlərin də əsas mahiyyəti maarifləndirmə istiqamətində olan layihələrdir, maarifləndirmə istiqamətində keçirilən deməli, tədbirlərdir. Qadınlarla bağlı və əlil olan uşaqlarla hansı ki artıq həddi buluğa çatıblar və onları işləmək istəyirlər. Biz elə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə birlikdə belə kursların təşkil olunması, o, deməli, Şafaz müəllim bəyəx dedi, o, bəli, biz yönəldirik insanları, və Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə birlikdə onların işlə təmin olması istiqamətini onlara hazırlayırıq. Və hesab edirəm ki, hər kəs nəyisə gözləməməlidir və belə halla rastlaşırsa dərhal tədbir görməlidir və belə bir insanlara kömək eləməlidir. Kömək eləməklə yanaşı bunu bir cəmiyyətə təqdim edilməlidir. Yəni, bu belə olmalıdır. Allah, Mirxan, buyurun, qısa zamanı çox azdır, buyurun. Ümumiyyətlə, bu məsələdə hər əlilliyin, ümumiyyətlə əlilliyin cəmiyyətdə olan bütün problemlər, təhsil problemidir, iş problemidir, cəmiyyətə uyğunlaşma problemidir, maneəsiz hərəkəti, müəssərlik probleminə münasibətimi bildirib onu demək istəyirəm ki, əlbəttə ki, biz çox yeni bu sahədə hansısa bir sınaqlardan keçirik, hansısa bir sınaq mərhələsində nəyisə sınayırıq, nəyisə uğrunu xeyir, yəni çatışmayan cəhətlərini görürük. Burada mütləq və mütləq istər təhsil sahəsində gətirdiyimiz sınaq layihələri, istər sosial sahədə gətirdiyimiz sınaq layihələri mütləq yerli konteksti nəzərə almalıyıq. Təşəkkür edirəm, Samir, buyurun. Qanunvericilə toxunduq. Mənə elə gəlir ki, burada vacib məsələ ondan ibarətdir. Yəni bu problem əsasən iki kontingentdə birbaşa toxunur. 50 olan insan, bir də işə götürən, yəni özəl sektor deyək. Burada mənə gəlir ki, əsas bizim işimiz də sırf iki bu kontingentdən olmalıdır. Burada konkret, yəni nümunə olaraq dövlət tərəfdən hazırlıq və konkret addımlar var. İstər dövlət komitəsi tərəfindən, istər nazirlik tərəfindən, elə deməli, keçən il ərzində bizim bu yaratdığımız ailə və uşaqlar dəstək mərkəzlərinin dövlət komitəsi tərəfindən verilməsi və cənab prezident tərəfindən, sənəncamı ilə burada küllü miqdardan bunun üçün vəsait alınması onu göstərir ki, yəni dövlət tərəfindən hazırlıq var. Digər tərəfdən, deməli, Amerika Birləşmiş Ştatlarının biz beynəlxalq inkişaf agentliyini eşitdik, Avropa Şurasını eşitdik. Bunlar deməli, ABŞ-ın beynəlxalq inkişaf agentliyi 6 il, Avropa Şurası 3 il ərzində bu əlillik layihələrin bizim vasitəmizdən deməli dəstəklədi. Bu yandan da dəstək var. Sırf burada qalır özəl sektor. Mənə gəlir o özəl sektordan işə artırmaq lazımdır ki, özəl sektor özünün məsuliyyəti hesab edib əlillər üçün, əlillərin özəl sektorda işləməsi üçün şərait yaradılmalıdır. Təşəkkür edirəm. Çox sağ olun. Rəza xanım, çox qısadır zamanınız. Deməli, mən də qeyd edirəm ki, deyilənlərlə razılaşıram və ümid edirəm ki, bu sahədə maariflənmə işi çox geniş getməlidir. Həm valideynlər, həm də cəmiyyət üçün. Mütləq maariflənməlidir. Yekun söz qısa zəhmət olmasa. Sədət xanım dediyinə zəd verib demək istəyirəm ki, əlillik hər bir kəsin başına gələ bilən olan bir şey ola bilər. Heç kimsə nəsinə döyməsin. Ondan utanmaq lazım deyil.
Və onu da deyim ki, bir devlet məşğulluq xidməti nümayəndəsi kimi devlet tərəfindən bu sahədə geniş iş aparılır. Mən əminəm ki, qısa bir müddət ərzində bir neçə ilə biz Avropa səviyyəsinə çatmasaq da, hər halda orada çox da geri qalmayacaq. Bu sahədə geniş iş aparılır və davam elətmək. Təşəkkür edirik və mən də sözlərimi hələ Şahbaz müəllimin sözünə yekunlaşdırmaq istəyirəm. Heç kim sığortalanmayıb 50 olmayacaq deyə. Ona görə də 50-lərə yanaşanda, bu insan, bu kateqoriyalı insanlara yanaşanda öz doğmalarımıza yanaşdığımız kimi yanaşaq və Samir müəllim dediyi kimi özəl sektorların üzərinə artıq böyük bir iş, yük düşür və bu yükü çiyinlərimizə götürməyi bacaraq ən azından və mən də biz də televiziya olaraq öz borcumuzu mən düşünürəm ki, bütün televiziyalar bunu ən azından müəyyən bir vaxt ərzindən bir bu cür verilişləri hazırlamalıdırlar və dəstəyini göstərməlidir doğrudan da cəmiyyətə. Gələn həftə yenə görüşəcəyik, amma biraz əvvəl təqdim elədiyimiz işlə bağlı video şərhi istəyirəm siz də izləyəsiniz və o həmin dediyim özəl sektor dediyimiz insanlar da izləsin ki, məhz sadəcə və sadəcə fiziki fərqlərlə insanları qiymətləndirməyək. Hələlik, sağ olun. Buyurun, geçin. İmtahan verənlərin arasından işə qəbul üçün 3 nəfəri seçdik. Ən gözəl nəticə Ağa Evildarın cavablarıdır. Eldar kimdir? Fərqimiz təkcə fiziki imkanlarımız.